bəyə çox sağ ol. Söyləyirəm ki, həmişə bax bu geyimləri ilə şəxsən məni sevindirir və mənim simamda da tamaşaçılarımızın gözü gözəlləşir. Çox sağ olun. Operatorlarımıza təşəkkür edirəm, pul tərəfəsində rejissorlarımıza təşəkkür edirəm, redaktorlarımıza, əməyə keçən bütün kəslərə. Bəli. Siz tamaşaçılar çox sağ olun ki, bax səhərinizi ilə bizimlə bərabər açdınız. Hər səhərinizi bizimlə açın ki, gününüz də xoş keçsin. Bir daha da qeyd edirəm, hər şənbə günü Samirlə bərabər olacaq. İnşallah. Səbəbim bir resepsiyonda deyəcəklər. Hər kəsin, yenə deyim, günü uğurlu keçsin. Allah bolca ruzu bərəkət nəsib eləsin inşallah. İndi, amin inşallah. Sonuncu mahnımız Çınıq Dəvənləri olacaq və özünü əhval-ruhiyyəli bir ritimlərlə bitirək inşallah. Buyur, eşidək. We'll be right back.